Rusiyanın sərhəd qoşunları Zəngəzurda mövcudluğunu artırıb. Bu məlumatı Rusiyanın Ermənistandakı səfiri Sergey Kopurkin yayıb. Onun sözlərinə görə sərhəd qoşunlarının yeni kontingentinin bölgəyə gətirilməsi Azərbaycan və Ermənistan sərhədindəki situasiya ilə əlaqədardır. O, Ermənistandakı Rusiya hərbiçilərinin artan yüklə xidmət etdiyini vurğulayıb. Qeyd edək ki, bundan öncə Ermənistan hökuməti Qafan, Mehri və Texdə Rusiyaya pulsuz əsasda torpaq sahələrinin verilməsi barədə qərar qəbul edib.